bu ilin ən təbli manikür rəngləri ilə bağlı, yəni dırnaqlara qulluqla bağlı. Bu il pələng ilidir də, hə Nuranə? Deməli pələngin dırnaqları necə olur? Gözəl caynaqları, dırnaqları olur. Yəqin ki, elə bu il dırnağa xüsusi qulluq göstərmək də bununla bağlıdır. 2022-ci ilin dəbidir. Baxaq həmkarım Nuranənin hazırladığı bu gözəl video materiala. Birinci ilin dəbi, sevilən rəngləri, geyim üslubları artıq geridə qaldı. Modanı izləyən hər kəs üçün maraqlı olacaq. Zər Ekspresinə baxın. 2022-ci ildə xanımlar harmoniyaya riayət etmək vacibdir. Çünki pələng çətin bir xarakterə malik olduqca dikbaş heyvan hesab edilsə də, təlaşa və çox qeyri-adi qərarlara yatdır. Burada gümüşü və qızılı rənglər dekorun parlaqlığı üstünlüyü təşkil edəcək. Xanımlarımızın əllərini gözəl göstərən dırnaqlarımıza gəlincə isə ağ rəngdə dırnaqların dizaynına üstünlük verilməsi vacibdir. Qara, mavi, yaşıl firuzəyi, tünd göy, qum rəngi, qəhvəyi, tünd yaşıl, gümüşü və qızılı tonlarda üstünlük təşkil edir. Lakin qırmızı, tünd qırmızı və ya qəhvəyi rənglərdən qəti şəkildə imtina etmək olmaz. 2022-ci il ancaq firənclərdir, mikro qaynaqlardır. Sonra açıq tonda olan rənglərdir. İndi heç kim dəbdəbə ilə çoxu da getmir. Kimi ürəyi nə cür istəyir, o cür da edir məsəl üçün. Məsələn, müştəri olub ki, gəlib deyir ki, xanım, Şəbnəm xanım, mənim dırnağımı bu modeldə elə. Amma mən onu 2 dəqiqə fikrini dəyişmişəm. Mən baxmışam, görmüşəm ki, onun əl tərzinə, əlinin uyğunluğuna, məsəl üçün, çipsi getmir, forum gel eləmişəm. Ya, və yaxsa forum olmur, yəni kips eləmişəm. Baxırıq dırnaqlara, əllərin quruluşuna, hal-hazırda olan dizayna xanımlarımız, məsəl üçün az yaşlı xanımlarımız sadəliyə üstünlük verirlər. Əsas meyar əvvəlcə insanın öz ruhunu hansı rəngdə görməsidir. Təbii ki, hər ilin öz rəngi olduğu üçün onu da nəzərə alıb bir ahəng yaratmaq lazımdır. Nəzrə xanım gəlib yaxınlaşıb deyib ki, mənim üçün qara ilə, indi qaranı edə-edə üstündə dizayn işləyəcəm. Hər 2 həftədən bir korreksiyaya gəlir xanımlar yaxınlaşıb. Amma gün olub ki, məsəl üçün, onu saxladığından asılıdır dırnaqlar. Çünki hər şey insanın özündən asılıdır. Mən bir şey xanımlara bir dənə ən əsas məsləhət onu görürəm ki, evdə hər zaman dırnaqlarına baxımlı olsunlar. Çünki dırnaq elə bir şeydir ki, əllər məsəl üçün elə bir şeydir ki, hər şey əllə görsən. Məsəl üçün, bir şey edirsən, əl görsənir, gözə girir. Özləri öz dırnaqlarını səliqəli saxlasınlar. Əl kremlərlə ən çox istifadə edirəm. Bir də badam yağı var. Hər yerdə satılır, aptekdə də satılır. Alıblar istifadə edə bilərlər. 2022-ci ilin növbəti dəbi isə xanımları daha gözəl göstərən gözlərdir. Bəs kipriklərimiz necə olmalıdır? Üzü gözə göstərən kipriklərdir, ən baxımlı qaşlardır. Məsəl üçün, mən özü mikrobilingin həm sırf ustasıyam. Kiprik qaynağımızı inşallah bir gün gələr siz üçün də edərəm. Kiprik var ki, biz belə deyək, mən onu sırf ustasıyam olduğu üçün sizə sıfırdan danışacağım. Anagen kipriklər var, fenagen kipriklər var. 3D-n kiprik elədir ki, plastiklər var, üçlər var, dördlər var. Məsələn, müştəri gəlir, deyir ki, mənim üçün 15 plastik yox, məsəl üçün ya mokru yox mənim üçün, avantqard yox mənim üçün. Müddət 2 aylıq da olur, 2 həftəlik də olur, saxlamayla asılıdır. Xanımlarımız kiprik qaynağı eləyəndən sonra 2 gün su vurmamaq şərti ilə kipriyə ki, su vurdun, ücret səhəri ücret ovalanır. Amma sırf vurmasala daha da məsləhətli olar, belə deyil. Bu çox yığılmasın, sadəcə çoxluq yığılmasın, məsəl üçün 3D deyirlər ki, yığılsın, 3D yığılsın, amma çoxluq yığılanda göz üzrə nahəsi aşağı düşür. Aşağı düşmək də lazım deyil, elə yığılmalıdır ki, gözünün quruluşunun tərzində yığılmalıdır kipriklər. Zövq ən böyük trenddir, lakin unutmaq olmaz, ən gözəl dəb isə insana yaraşan formalardır. 2022-ci ildə daha gözəl və zövqlü olmaq ümidi ilə. Nuranə Əliyeva, Eldəniz Qurbanov, Sər Ekspresi üçün.